Başda Azad. Azad, bir dənə 187 nömrəli məktəbin Maşdağanın parkının yaxınlığında 3 sotun içində 6 daş kürsüdə, 7 daş kürsüdə bir dənə 4 otaq evimiz çıxıb satışa. Evimizin sənədi paket kupçadır. Görürsən, bax Azad çəkir hal-hazırda evimizin həyətinin əkin sahəsinin bax sağ tərəfindən arxasına keçididir. Zirzəmisinə girişi də oradandır. Arxasına keçidi də, bax arxasında da bax belə yeri var. İstəsəz burada yəni toyuq cücə üçün hind də düzəldə bilərsiniz, bisetka da düzəldə bilərsiniz. Evimiz sağ və sol tərəfdən, yəni rahat arxasında keçidi var. Gördünüz də özünüzdə. Həyətində də 2-3 dənə rahat maşın daxil olur. Burada da əkin sahəsidir. İstəsəz burada bisetka, manqalni, nə istəsəz. Avtobus bax düz evin qarşısından keçir. Bağçaya da yaxındır, məktəbə də yaxındır əziz izləyicilərimiz. Çox gözəl, otaqlarımız da çox genişdir. Bu dəqiqə belə bu cür nə, yəni ölçüdə otaqlar olan ev yoxdur hal-hazırda satışda. Bax bu bizim evimizin dəhlizidir. Dəhlizimiz də olduqca genişdir. Bir dənə buranı çək, bax bura istəsəz şkaf da yığa bilərsiniz. Mətbəx otağını göstər qardaşım. Bir dənə mətbəx otağının genişliyinə baxın. Qəşəng geniş. Qardaş gəl bir dənə digər yataq otaqlarını çəkib videomuz çox uzun düşməsin. Bir dənə qonaq otağının genişliyinə baxın. 7-nin 4-ə. Təmiz 7-nin 4-üdür bu bizim qonaq otağımız. Və 3 dənə də yataq otağıdır. Çək qardaş. Bax bu bizim bir yataq otağımızdır, böyük yataq otağımızdır. Görürsünüz ölçüsünü. Özü də otaqlarımızın pəncərəsi də divara söykənməyib, tam işıqlıdır otaqlarımız. Bu ikinci yataq otağımızdır. Üçüncü yataq otağımızı göstər, evimizin dördüncü otağını. Burada ki, üçüncü yataq otağıdır və hamam otağıdır. Hamam otağımız döşəmədir və kabinanın da yeri var. Start qiymətimiz 97 min manatdır. Ev və torpağı kupçadır, paket kupçadır. Bu ev almağa tələsin, tez satılacaq əziz izləyicilərimiz. Videomu bəyənib səhifəmizə də takip atmağı unutmayın. Sağ olun, bu günə bu qədər.